Yəni sən demədin ki, bax budur, bax mənim şikayətim budur, bax. Bax budur, bunun yəni nə qal? Bunun yəsi yoxdurmu? Bax iməni babu xanım, ki bunun yəsi yoxdurmu? Gəncə şəhər sakini Kanalın redaksiyasına video göndərib. O, videoda qarşılaşdığı haqsızlıqları çəkib. Videodan da aydın olur ki, poliklinikada ona qarşı təhqiramiz sözlər ifadə olunub. Bununla yanaşı şikayətçi qeyd edir ki, sözü gedən poliklinikada hər addım başı pul xərcləməyə məcbur edirlər. Bütün analizlər bulunur. Buradır, bax Gəncədə öz başınalıq baş alıb gedir. Baxın, gəlirsən xəstəyə nalayiq, düzəməlli, söz deyilmir, 90 manat tomoqrafiya istəyir, dövlət xəstəxanasıdır. Xeyr ola, 90 manat tomoqrafiya pul istəyir. Qardaş, mən intihar eləsəm, həyatıma son qoysam, bunun səbəbi Nazilə Balakişevadır. Kəncə Saha şəhər, bir saylı Abbasat adına xəstəxanada işləyən cərrah Nazilə Balakişeva. Onun etdiyi əməliyyatın uzbatından ağrılara dözə bilmirəm. Qəsdən belə edib ki, mən onun istədiyi rüşvəti verməmişəm. Və çəkiliş edib xəbər kanalında paylaşmışam. Ona görə də qəsdən əməliyyatı belə edib. Onun etdiyi əməliyyatın üzbatından mən özə dözə bilmirəm ağırlara. Yanına gedirəm, qəbul etmir. Mənim başıma bir iş gəlsə, mən intihar eləsəm, həyatıma son qoysam, bunun səbəbi Nazilə Balakişeva və onun etdiyi əməliyyatdır. Qardaş, baxın, görün nə formada tikiblər. Buna baxın. Belə tikiş, heç valla heyvana vurulmuş. Buna baxın, baxın görün haradan tikiblər. Heç görünmür də, döşün gilası görünmür. Buna Bakıdan gələn həkim də baxdı, dedi sanki qəsdən belə eliflər ki, ağrı çəkəsən. Bunun ağrısı dedi çətin dəyəni. Ya təzdən yarılmalı, ya da gözləməlisən xeyləx müddət ki, bu yara sağala, təmiz hər şey yerinə otura, ağrı dəyəni. Bu bir sinəmi də belə eləyiblər. Bu tikişə baxın, o tikişə baxın. Buna baxın. Bu tikişə baxın, normal, hamısı yerində. Bunu sanki qəsdən ediblər. Baxın. Görün nə gündədir. Belə tikiş olur. Mən neçə gündür, neçə ay, vay 15 gündür mən əziyyət çəkirəm əməliyyatdan sonra. Qardaş, əməliyyatın yanlış yerdən olduğunu Bakıdan nazirlikdən yoxlama gəldi. Sizin kanalda yayımlanandan sonra Bakıdan yoxlama gəldi, həkim gəldi, professor həkimdir, nədir bilmirəm, baş həkimi idi, nazirlik əməkdaşı idi. O yarama baxdı, əməliyyat yerinə baxdı, onun özü də təsdiqlədi ki, əməliyyat yanlış yerdən aparılıb. Yanlış yerdən aparıldığına görə də mənim ağrılarım dayanmır. Heç dayanası da deyil. Ölürəm mən ağrıdan, qardaş. Bu məndən hayf çıxmaq üçün nədir mən çəkiliş edib, sizə yollamışam, kanal 13-ə yolluyub bunu ictimailəşdirmişəm. İstədiyi 600 manat rüşvəti verməmişəm. Ona görə də məndən belə hayf çıxıb. Əməliyyatın birini düz yanlış yerdən aparıb, ona görə də ağrılar dayanmır. Nə ağrı kəsici vururam, kəsmir. Otağına getdim, məni qəbul etmədi. Dedi, baxmıram. Adi ağrı kəsici yazır, deyir ki, danacın demidir, olur, yat. Mən nə qədər yatım, qardaş? Mən nə qədər anacın demidir, olurum, yatım? Ağrı kəsici yazmır mənə. Yazdığı ağrı kəsici də kəsmir. Deyirəm, reseptli ağrı kəsici yaz. Reseptlə olan ağrı kəsicilər var, güclü ağrı kəsicilər. Ondan yaz, heç olmasa ağrımı dayandırsın. Onu da yazmır. Məni qəbul etmir. Deyir, baxmıram. Ücəm, mən intihar həddinə çatmışam. Az qalıram, öz olmasam ağrılardan. Əməliyyatın yanlış olduğunu dediyim kimi Bakıdan gələn, nazirlikdən gələn əməkdaş da baxdı, əməliyyatın yanlış olduğu yerdən olduğunu özü dilinlə dedi. Xahiş edirəm, bunu ictimailəşdirin. Mən üçün dözə bilmirəm, ölürəm ağrıdan. Nədir, nədə 600 manatı verməmişəm, o da məndən belə hayf çıxıbdır. Ölürəm mən ağrıdan, qardaş.